Mədəniyyət Nazirliyi və Heydər Əliyev Mərkəzi təqdim edir. Kino Forumu Azərbaycan kinosunun 125 illiyində reallıq, çağırışlar və hədəflər. Kinonun sənət, ideologiya və biznes aspektləri, milli kinonun yeni siması, filmlər üçün dəstək sistemi, maliyyələşmə mexanizmləri və digər mövzular 2 günlük forumun gündəliyində. Aprelin 20-sində və 21-də Heydər Əliyev Mərkəzində ilk kino forumu. Kino sahəsində fəaliyyət göstərən hər kəs dəvətlidir. Qeydiyyatdan keç və sən də iştirakçı ol.